Ramiz Mehdiyev Prezident Administrasiyası rəhbəri vəzifəsindən azad edilib. Prezident İlham Əliyev Ramiz Mehdiyevi qəbul edərək, onu Azərbaycan Respublikasında dövlət idarəçiliyi və elmin inkişaf sahəsində səmərəli və uzun müddətli xüsusi xidmətlərinə görə Heydər Əliyev ordeni ilə təltif edib. Reaksiya TV-nin xəbərinə görə bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Bundan başqa Prezident İlham Əliyev, Mikail Çingizoğlu Cabbarovu Azərbaycan Respublikasının Vergilər Naziri vəzifəsindən azad edib. Digər sərəncamla Mikail Cabbarov İqtisadiyyat Naziri vəzifəsinə təyin edilib.